Ayakkabı fabrikaçısınız ve gelirinizi optimallaştırmak için neçə mincüd ayakkabı istehsal etmeli olduğunuzu bilmek istəyirsiniz. Deyək ki, ilk isminlerlə cüd istehsala bərabərdir. İndi isə gəlin düşünək ki, hər cüddən nə qədər pul qazanacaqsınız? Əslində gəlir deyək, yəni ayakkabıları satmaq üçün həqiqətən nə qədər qazanırsınız? Beləliklə, gəlin burada funksiya yazaq. Gəliri x funksiyası kimi yazaq. İstədiyiniz qədər cüddə hər cüddə 10 AZN ödəməyə hazır olan topdan satışçınız var. Beləliklə, gəlirin x kimi funksiyası 10 vur x olacaq və x minlərlə cüd olduqdan bəri, əgər x 1 olarsa, o deməkdir ki, 1000 cüd istehsal vur 10, yəni 10.000 AZN, amma bu sadəcə sizə 10 verir. Beləliklə, buradakı minlərlə AZN-dir. Əgər x 1-dirsə, o deməkdir ki, 1000 cüd istehsal olunub, 10 vur 1, yəni r bərabərdir 10 deməkdir. Amma əslində 10.000 AZN deməkdir. Hamısı gəlirə olsa və heç xərciniz olmasa, yaxşı biznesdir. Amma xərcləriniz var, materiallar var, fabrikinizi qurmuşsunuz, işçilərə maaş verməlisiniz, işıq pulu ödəməlisiniz və siz xərcinizin x funksiyası olaraq nə olduğunu tapmaq üçün bir neçə məsləhətçi işə götürürsünüz. Bir funksiya irəli sürürlər. Deyirlər ki, funksiya belədir. Minlərlə istehsal olunmuş cütün kubu çıx, 6 vur minlərlə cüt istehsalın kvadratı üstə gəl, 15 vur minlərlə cüt istehsal olunan. Bu da həmçinin minlərlə AZN deməkdir. Gəlir və xərc üçün verilmiş x funksiyasında xeyir x funksiyası kimi necə olacaq? Əslində, xeyir x funksiyası kimi gəlirin x funksiyası çıx, xərcin x funksiyası olacaq. Əgər bəlli bir miqdar istehsal edirsinizsə, deyək ki, 10.000 AZN gəliriniz var və ayaqqabı istehsal etmək sizə 5.000 AZN-dir. Onda 5.000 AZN xeyriniz olur. Bu ədədlər dəqiq deyillər, sadəcə nümunə kimi deyirəm. Beləliklə, siz bunu optimallaşdırmaq istəyirsiniz. P-ni x funksiyası kimi optimallaşdırmaq istəyirsiniz. Bəs bu nədir? Burada mücərrəd şəkildə dedim, amma R, X-in və C, X-in nə olduğunu bilirik. Bu 10 X çıx bütün bunlarda. Beləliklə, çıx X kubu üstə gəl, 6 X kvadratı çıx, 15 X. Sadəcə X kubunu çıxdım, 6 X kvadratını çıxdıq da müsbət olur. Çıx 15 X yazırıq və mənfi 15 olur. Sadələşdirək. Mənfi x kubu üstə gəl 6 x kvadratı çıx 15 x üstə gəl 10 x, yəni mənfi 5 x. Əgər bu xeyir funksiyasını analitik optimallaşdırmaq istəyiriksə, düşünməyin ən asan yolu xeyir funksiyasının böhran nöqtələri və bu böhran nöqtələrdən hansının minimum və ya maksimum olması barədə düşünmək lazımdır. Və əgər onlardan biri maksimum nöqtədirsə, daha çox istehsal edək deyə bilərik. Optimallaşdırılmış olacağıq. Ya da xeyri optimallaşdırmaq üçün istehsal olunmalı kəmiyyəti biləcəyik. Beləliklə, böhran nöqtələri tapmaq üçün funksiyanın törəməsini tapmalıyıq və törəmənin nə zaman sıfıra bərabər olduğunu yaxud nə zaman müəyyən olunmadığını tapmalıyıq. Bu, böhran nöqtələrinin tərifidir. Beləliklə, P-x bərabərdir, mənfi 3x kvadratı üstə gəl 12x çıx 5. Bu, bütün x üçün müəyyən olunub. Beləliklə, alacağımız yeganə kritik nöqtələr buradakı törəmənin sıfıra bərabər olduğu anda. Beləliklə, mənfi 3x kvadratı üstə gəl 12x çıx 5, x-in kritik nöqtə olması üçün sıfıra bərabər olmalıdır. İndi isə sadəcə x üçün hesablamalıyıq və əslində sadəcə kvadrat tənliyi hesablayırıq. Çox mənfi olmadığına görə hər iki tərəfi mənfi 1-ə vuraq. İlk əmsalın aydın olmasını sevirəm. Hər iki tərəfi mənfi 1-ə vursaq, 3x kvadratı çıx, 12x üstə gəl 5, bərabərdir 0 alırıq. Və indi x üçün kvadrat tənliyi həll edək. X mənfi b-yə bərabər olacaq, yəni 12. Çıx, ya üstə gəl, kök 6. Həmişə radikal əlamətləri geniş götürməliyəm. Kök 6-da b kvadratı, yəni 144. Çıx, 4 vura, yəni 3. Vur c, yəni 5. Bunun hamısı böl 2a, beləliklə 2 vur 3 bərabərdir 6. X bərabərdir 12 üstə gəl, ya da çıx, kök altında 4 vur 3 edir, 13 vur 5, yəni 60. 144 çıx 60 bərabərdir 84.
Bunun hamısı böl 6. Beləliklə, x həm 12 üstə gəl kök altında 84 böl 6, həm də 12 çıx kök altında 84 böl 6 ola bilər. Gəlin, hər ikisinin nə olduğuna baxaq. Kalkulyatordan istifadə edəcəyəm. Bunu kalkulyatorla edək. Beləliklə, 12 üstə gəl kök altında 84 böl 6 bizə 3,5 verir. 5,53 deyək. Təxminən 3. Əslində, gəlin bir rəqəmdə artıraq, çünki minliklərdən danışırıq. Gəlin 3,528 deyək. Beləliklə, 3528 ayaqqabı olacaq. Çünki bu, minlərlə cüt ayaqqabıdır. Və sonra gəlin çıxma olan halını edək. Əslində, sadəcə başlığına baxıb, yalnız çıx işarəsini dəyişə bilərik. Bunu mənfi işarəsinə çevirməyin, çıxma edin. Davam edək. Və 0,10,000-də 4,725 alırıq. Xatırlayaq, 0,10,000-də 4,725. Təxminən 0,10,000-də 4,725. İndi isə bunlar bizim bildiklərimizdir ya da hər ikisi böhran nöqtələridir. Bunlar törəmənin sıfıra bərabər olduğu nöqtələrdir, amma biz onların minimum və ya maksimum nöqtə olduqlarını bilmirik. Bunu etmək üçün ikinci törəmə testindən istifadə edəcəyik ki, görək funksiyamız aşağıya ya yuxarıya çöküb ya da heç bir nöqtədə deyil. Gəlin ikinci törəməyə baxaq. Beləliklə, P2-x bərabərdir olacaq mənfi 6x üstə gəl 12-yə. Əgər P2-3,528-ə baxsaq, görək, düşünə bilirik mi? Beləliklə, bu 3 və 4 arasındadır. Əgər aşağı dəyəri götürsək, 3 vur mənfi 6 edir, mənfi 18 üstə gəl 12 sıfırdan kiçik olacaq. Və əgər bu 4 olsaydı, daha mənfi olardı, sıfırdan kiçik olacaq. Bunun üçün kalkulyatora ehtiyac yoxdur. Bəs buradakı necə olacaq? 0,47, deməli 0,47, yəni haradasa 0,5. Mənfi 6 vur 0,5 bərabərdir mənfi 3. Mənfi olduğu üçün olmayacaq. Mütləq müsbət olmalıdır. Beləliklə, P2-0,10,000-də 4,725 sıfırdan böyükdür. İkinci törəmə sıfırdan kiçikdir və bu deməkdir ki, törəmə azalır. X bu qiymətə bərabər olduqda birinci törəmə azalır. Bu deməkdir ki, qrafik funksiya aşağıya doğru çöküktür. Yəni, buna bənziyir. Buna görə də bucaq əmsalı daim azalır. Əgər bucaq əmsalının azaldığı yerdə interval olsa və əmsalın dəqiq harada 0 olduğunu bilsəz, hansı ki, x 3,1528-ə bərabər olduqdadır. Bu, maksimum olmalıdır. Beləliklə, əslində, x 3,1528 olduqda maksimum dəyəri alırıq. Digər tərəfdən görürük ki, bu yuxarı doğru çökükdür. Qrafik bu cür görünəcək. Və əgər qrafik belə olduqda bucaq əmsalı sıfırdırsa, biz onda lokal minimumu görürük. Və biz təbii ki, bunu etmək istəmirik. Xeyrimizi minimuma endirib zərəri maksimum etmək istəsək, 472 və 2-də 1 ədəd istehsal edərdik. Beləliklə, qətiyyən bunu istəmirik. Gəlin düşünək ki, əgər 3528 ayaqqabı istehsal etsək, xeyrimiz nə olar? Bunu etmək üçün bunu əsl xeyr funksiyamıza daxil etməliyik. Gəlin edək. Əsas xeyr funksiyamız buradadır. Bunu və bunu görmək istəyirəm. Beləliklə, mənfi 3,1528 kubu üstə gəl 6 vur, 3,1528 kvadratı çıx, 5 vur, 3,1528 alırıq. Xeyrimiz 13,1128 olur. Gəlin bunu yazaq. 3528 ayaqqabı istehsal etdiyi də xeyir buna bərabər olur. Əgər dəqiq bu qədər istehsal etsək, 13,1128-ə bərabər olacaq. Ya da əslində təxminən belədir, çünki hələ də 13,1128 ətrafındadır. Beləliklə, verilən müddətdə 3528 ayaqqabı istehsal etsəm, xeyrim 13,128 azeyn olacaq. Xatırlayın ki, bu minliklərdir. Buradakı 13,128 min azeyn xeyirdir. Yəni, 13,128 azeyn. Nə isə, biz varlı ayaqqabı istehsalçısı olacağıq.